Bugün Azərbaycan Dövlət Neft Akademiyasındakı terror hadisəsinin il dönümüdür və hər il bu vaxtı belə bir məsələ müzakirəyə çıxarılır. Universitetlərdə ümumiyyətlə təhsil ocaqlarında təhlükəsizlik məsələsi. Gedək görək, təhlükəsizlik tədbirləri necə həyata keçirilir? Eksperimentimizə ilk olaraq terror hadisəsinin törədildiyi təhsil ocağından başladıq. Təbii ki, qapalı yerlərdə icazəsiz çəkiliş aparılmasının qadağan olunduğunu nəzərə alaraq operatorumuz çöldə idi. Bir yerə qədər rahat keçdim və keçə bildiyimə qətiyyən sevinmirdim, hətta ələ keçməyimi istəyirdim. Binaya bələd olmadığımdan pilləkənlərin yanında dayandım. Mühafizə əməkdaşı yaxınlaşdı və... Biz real televiziyasından gəlmişik. İcazə var, bir gözlüyü. Yox, icazə yox. Bir dənə gözlüyü, hələ də saxlayın. Düşünə bilərsiniz ki, dəlinin yadına daş salırıq. Amma bu sınaqda etməliydik ki, yadına daş düşən dəlilərə iynə ucu boyda belə şərait yaranmasın. Özlüyümdə bu qələbəlikdə fürsətdən istifadə etməyi düşünürdüm. Hətta binaya bələd olsam belə, hər mərtəbədə mühafizə əməkdaşlarının olduğunu dedilər. Bununla belə uniformada olmayan təhlükəsizlik əməkdaşlarının da nəzərindən qaçmamışdı. Amma bircə metrdə içəri daxil olandan sonra bu gecikən reaksiyalar fonunda Allah eləməmiş, çox şey etmək olar. Mən isə pilləkənlərə sarı 5 metr adlamışdım. Növbəti sınağımızı Slavyan Universitetində etdik. Lap kinolardakı kimi əminliklə giriş qapısına doğru irəlilədim. Ağlıma da gəlməzdi ki, burada turniketlər quraşdırılıb. Ha, dekanlığa girmək istəyirdik. Yaxınlaşıq var mı? Ha, yaxınlaşaq. Gəlmə məqsədimizi açıqlayandan sonra universitetin məsul şəxsləri ilə görüşdük. Bizi hələ avtomobildən düşəndə müşahidə etdiklərini dedilər. Universitetin ərazisinin daxildən və xaricdən müşahidə kameraları ilə təmin olunması nəzarət mexanizminin rəvan işləməsini asanlaşdırır. Bununla belə mühafizə şirkətinin əməkdaşları ilə yanaşı polis işçisi də fəaliyyət göstərirdi. Bizdə həm özəl mühafizə təşkilatının deməli 10 işçisi fəaliyyət göstərir. Digər tərəfdən Daxili İşlər Nazirliyinin 2 polis əməkdaşı iştirak edir, mühafizə edir. Yad adamlar gələndə, yəni o turniketdən keçə bilmirlər. Onlar mühafizəyə müraciət edirlər. Hansı kafedrəyə mi, dekanlığa mı, hansı bir iş üçünsə gəldiklərini müraciət edirlər. Əlaqə saxlanılır daxili telefonla və o görüş baş tutur. Bu mühafizə sistemimiz həm də onlayn rejimində işləyir. Yəni ki, bizim cavabdeh prorektorlar ki var, onlar istədiyi vaxt onlayn sisteminə girib nəzarət edə bilərlər. Məsələn, bayram günlərində, axşam işdən sonra lazım olan momentlərdə biz bundan istifadə edə bilirik. Bakı Slavyan Universiteti ilk baxışdan təhlükəsizlik xidmətinin operativ işləməsi ilə yadda qalsa da, jurnalist gözü ilə çatışmayan tərəfləri qeyd etdi ki, mühafizə xidməti əməkdaşlarının başının altına yastıq qoymayaq. Onsuz da yer yox idi, hər yer kamera idi. Növbəti sınağımızı İqtisad Universitetində etdik. Burada qapıdan içəri girəndə hələ həyətdəykən mühafizə xidmətinin əməkdaşları sorğu-sual etdilər. Dekanlığa gəldiyimi dedim. Dəqiqləşdirmə zamanı əsl məqsədimizi açıqladım. Kənardan müşahidə edən zamanda tələbələrin tələbə biletini göstərərək keçməsini gördük. Təhsil ocaqlarının təhlükəsizlik fəaliyyəti ümumilikdə qənaətbəxş təsir bağışlasa da heç nədən sığortalanmaq olmaz. Düşünürəm ki, bütün universitetlərdə mühafizə şirkəti əməkdaşları ilə yanaşı polis işçilərinin, müşahidə kameralarının, turniketlərin olması da mütləqdir. Ən azı təhlükəsizlik tədbirləri zamanı vaxt durmağa əlavə zəmin yaradır. Norveç kimi sabit ölkədə 2011-ci ildə baş verən terror hadisəsi bir daha sübut etdi ki, dünyanın ən inkişaf etmiş ölkələri də terrordan, kütləvi qətillərdən sığortalanmayıb. Amerika Birləşmiş Ştatlarında isə məktəblərdə, kolleclərdə baş verən qətilləri demək olar ki, hər ay xəbərlərdə izləyirik. Amma bura nə Amerikadır, nə də biz evi və əli silahlı, soyuqqanlı Amerikalı.